İlk öncə özümü tanıtmaq istərdim. Mən Ceyhun Bayramov, Azərbaycan Texniki Universitetinin 4-cü kurs tələbəsiyəm. Mən də bir tələbə könüllü proqramı könüllərindən biriyəm və hal-hazırda tətilə gəlmişəm. Bura mənim uşaqlığımı keçirdiyim Hasan Xocalı kəndidir. Bu kəndin tarixi haqqında sizə məlumat verəcəm və eyni zamanda kənddə könüllü olaraq fəaliyyətlərimin görüntülərini izləyəcəksiniz. İzləməyi davam edin. Hal-hazırda olduğumuz bu kəndin adı əvvəllər Nəsibli kəndi olsa da 1723-cü ildən Xocalı tayfasından olan Həsən bəyin adı ilə əlaqələndirilərək Həsən Xocalı adını götürmüşdür. Bundan başqa kənd qəbirsanlığında qoç və at fiqurlarının olması bu kəndin türk mənşəli əhalisinin olduğunu sübut edir. Bu kənd əvvəllər Çar İraqli ailəsinin şəxsi mülkü olub. İraqli bu kəndi öz həyat yoldaşına bağışlayıb, həyat yoldaşı isə öz qızına cehiz olaraq verib. Qızı Damitan isə onu öz üç oğlu arasında bölüb, sonuncu mülkədar Çar isə Nikolay olub. 1921-ci ildən etibarən isə bu kənd rəsmi olaraq milliləşdirilmişdir. Hal-hazırda olduğumuz kəndin sakinləri çox əməksevər və çalışqan insanlardır. Burada kənd təsərrüfatında əsas üstünlük kartof əkininə verilir və mən hal-hazırda indi kənd sakinlərinə kartof əkinində kömək edəcəm. Beləliklə, qartof əkinində arxada gördüyünüz yaşlı insanlara kömək etdim və əvəzində mənə bu tut ağacından tut yeməyə icazə verdilər. Növbəti könüllü fəaliyyətlərimi izləməyə davam edin. Kənd sakinlərinin əsas məşğuliyyətlərindən biri də balıqçılıqdır. Bu gördüyünüz çayda kəndin əsasən yaşlı təbəqəsi balıq tutmaqla vaxt keçirir və bundan zövq alırlar. Sakinlərdən aldığım məlumata görə burada 70 yaşlarında bir balıqçı var. O hər gün balıq tutmağa gəlir, lakin indi xəstədir, balıq tutmağa gələ bilmir. Ona görə də düşündüm ki, onun əvəzinə bu gün mən balıq tutdum və indi hal-hazırda balıq tutmağa gedirəm, izləməyə davam edin. Qatana! Beləliklə, hər yerdə bir könüllü deyib Həsən Xocalı kəndinə gəldim və burada kənd sakinlərinə qartof əkimində, balıq tutmaqda, meyvə yığımında, ot biçməkdə və s. işlərdə kömək etdim. Bu işlərin hamısı təmənnasız və əziyyətli olmasına baxmayaraq, mən bu işlərdən çoxlu zövq aldım. Beləliklə, yenə deyə bilərəm ki, bir könüllü olmaq əvəz olunmazdır.